sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Vəfa Seyidova təqdim edir. Günün əsas başlıqlarını təqdim etmək üçün ASTV Xəbər komandası olaraq qarşınızdayıq. Hər vaxtınız xeyir. Əvvəlcə anonslara nəzər salaq. Azərbaycanın hədəfi bərpa olunan enerjini ixrac etməkdir. Prezident İlham Əliyev Euronews-a müsahibəsində prioritetləri açıqladı. Ermənistan tərəfi Kəlbəcərdəki mövqelərimizi yenidən atəşə tutdu. Azərbaycan ordusu adekvat cavab verdi. Leysan, daşqın və sel. Qeyri-sabit hava regionlarda fəsadlara səbəb oldu. Daşqınlar Avropanı cənginə aldı. Çaylar məcrasından çıxdı, yüzlərlə insan təxliyə olundu. İsrail qüvvələri Qəzza zolağına hava zərbələri indirdi. Qaçqın düşərgəsində Həmasa məxsus iki hərbi infrastruktur obyekti vuruldu. Azərbaycan səması dəqiqliklə qorunur. Azərbaycan hərbi hava qüvvələri və hava hücumundan müdafiə qüvvələrindən xüsusi reportaj. Qafqazın ən böyük külək elektrik stansiyasının inşası davam edir. Hazırda olduğumuz Abşeron ərazisində, 12 Xızı ərazisində isə 25 külək turbinlərinin inşası sürətli şəkildə həyata keçir. Bəs üzən günəş elektrik stansiyası nə vaxt qurulacaq? ASTV Xəbərdən biləcəksiniz. Xarici dil müəllimləri üçün sertifikasiya imtahanı yekunlaşdı. Test imtahanında az bal toplayan müəllimlərin aqibəti necə olacaq? Birazdan. İndi isə təfərrüatlarıyla. İyunun 21-də Euronews televiziyasında Bakı Expo mərkəzində Bakı Enerji Həftəsi çərçivəsində keçirilən 29-cu Beynəlxalq Xəzər Neft və Qaz, Caspian Oil and Gas və 12-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji, Caspian Power sərgilərindən reportaj yayımlanıb. Həmin reportajda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Euronews-a müsahibəsi də yer alıb. İndi həmin müsahibənin tam variantını təqdim edirik. Cənab Prezident, hər zaman sizi burada görmək olduqca xoşdur. Bugün siz Mastar və Zat Aliləri Sultan Əhməd Əl-Cəbir ilə çox mühüm xəbər verdiniz. Xahiş edirik, planlarınız barədə daha çox məlumat verərdiniz. Bəli, həqiqətən də əla tədbirdir və o əslində bizim yaşıl gündəliyimizi nümayiş etdirir və eləcə də göstərir ki, Azərbaycan nəinki ənənəvi enerji mənbələrinə, o cümlədən bərpa olunan enerjiyə sərmayə yatıranlar üçün cəlb edicidir. Mastar bizim bərpa olunan enerji sahəsində strateji tərəfdaşımızdır. Ötən ilin oktyabrında biz 230 megavatlıq ilk günəş enerjisi stansiyasının açılışını etdik. Bugün isə ümumi gücü 1 gigavat olan 3 günəş və külək enerjisi stansiyalarının təməl qoyma mərasimini keçirdik. Bu yalnız başlanğıcdır. Çünki biz orta perspektivdə 10 gigavata və 2030-cu ilədək 5 gigavata qədər gücü əhatə edən bütün müqavilələri və anlaşma memorandumlarını icra etməyi planlaşdırırıq. Hədəfimiz belədir. Potensial var, siz günəşi, istəyimizi və o cümlədən küləyi görə bilərsiniz. Yaxşı sərmayə mühiti var. Bu, həqiqətən göstərir ki, ölkə ənənəvi enerjidən əldə etdiyi gəlirləri hazırda bərpa olunan enerjiyə yönəldir. COP29-a ev sahibliyi edəcək ölkə kimi vəzifəmiz yaşıl keçidin ilk cərgələrində olan ölkələr sırasında olmaqdır. Ənənəvi enerji sektorunun olması ilə yanaşı, yeni yaşıl bərpa olunan enerjiyə keçidə gəldikdə çətinliklər hansılardır? Bilirsiniz, əslində hər yeni iş qeyri-müəlliklərlə dolu olur. Lakin bizim böyük tərəfdaşlarımız var, artıq qeyd etdim, Mastar strateji tərəfdaşdır. Həmçinin Aqva Power var, daha sonra BP sərmayədarlarımız sırasındadır və bizimlə işləməyi planlaşdıran digər ölkələrin bir çox şirkətləri var.
Bir sözlə biz neft və qaz sahəsində hər şeyi başdan ayağa bilirik. Burada isə biz təzə başlayırıq. Çətinliklərə gəldikdə bu milli enerji şəbəkəsi ilə bağlıdır. Çünki biz onu gücləndirməliyik ki, sərmayədarların verdiyi mümkün qədər çox enerjini qəbul edə bilsin. Digər çətinlik ötürülmə xətləri ilə bağlıdır. Çünki bu halda biz öz qonşularımızla fəal çalışmalıyıq. Azərbaycanın özünə planlaşdırdığımız qədər bərpa olunan enerji lazım deyil və bu səbəbdən hədəfimiz ixracdır. Bərpa olunan enerjidən istifadəyə olduqca düşünülmüş yanaşma tətbiq edilməlidir ki, elektrik enerjisi maksimum istehsal olunsun və təbii qaza qənaət edilsin ki, o əsasən indi Avropaya lazım olan qaydada nəql olunsun. Yalnız daxili gündəliyimizdən asılı olan və həll edilməli bir çox məsələlər şübhə etmirəm ki, tam reallaşacaq. Lakin beynəlxalq tərəfdaşlıq tələb edən məsələləri biz tərəfdaşlarımızla həll etməliyik. Bakı Enerji Həftəsində 37-dən artıq ölkədən gəlmiş 300-dən çox iştirakçının olması digər şirkətlərin bu işə sadiqliyini və bu konfransı nəyə görə enerji sektorunda qlobal liderliyi əks etdirdiyini göstərir. Elə deyilmi? Mən də belə düşünürəm. Tədbir artıq 30 ildir keçirilir. Birincisi, o hələ 1994-cü ildə təşkil olunmuşdur. İkincisi, ölkələrin coğrafiyasına və şirkətlərin sayına baxsanız görərsiniz ki, iştirakçıların sayı artır. Heç də hər enerji tədbiri ABŞ prezidentinin müraciəti şərəfinə nail olmur. Bu tədbirin bütün illəri belə olub və bu əslində onun unikal mahiyyətini və gücünü nümayiş etdirir. Düşünürəm ki, bütün bu amillər həmin tədbiri müxtəlif məsələləri həll edən, inkişaf yolunu göstərən, çox inkişaf etmiş və inklüziv platformaya çevirir. Birincisi, Xəzər neft və qaz sərgisi oldu. Sonra biz qaz hasilatına başladıq. Tədbir artıq Xəzər neft və qaz sərgisi və konfransı adını aldı. Sonra biz bərpa olunan enerji sahəsində işə başladıq və tədbir fərqli sektorları əhatə edən Bakı Enerji Həftəsinə çevrildi. Siz qısa müddət ərzində bir ölkədə hər istiqamətdə neft, təbii qaz və indi isə yaşıl enerji sahələrində uğurları görə bilərsiniz. Yeri gəlmişkən, siz xüsusi sərəncamla bu ili Yaşıl Dünya naminə həmrəli ili elan etdiniz, elə deyilmi? Bəli, ev sahibliyi edən ölkə kimi bizim əsas məqsədlərimizdən biri birliyi və həmrəliyi yaratmaqdır. Biz COP zamanı və ondan sonra sədirliyimizin davam edəcəyi dövrdə elə müsbət mühit qurmaq istəyirik ki, ölkələr və şirkətlər bir-biri ilə istəklə işləsin və qarşılıqlı iddiaları kənara qoysunlar. Planetin qorunması ilə əlaqədar əsas gündəliyə diqqət yetirsinlər. Cənab Prezident, hər zaman sizi görməkdən məmnunuq. Çox sağ olun. Azərbaycan səması dəqiqliklə qorunur. Azərbaycan Hərbi Hava Qüvvələri və Hava Hücumundan Müdafiə Qüvvələrindən xüsusi reportaj. Bəli, Azərbaycanın bərpa olunan enerji ilə bağlı məhz 2030-cu ilə qədər prioritetləri məlumdur. Elə yeri gəlmişkən, bugün 22 iyun Dünya Bərpa Olunan Enerji Günüdür. Ənənəvi enerjidən ekoloji təmiz yaşıl enerjiyə keçid təşviq edilir. Azərbaycan bərpa olunan enerji mənbələri üzrə yüksək potensiala malik olan ölkələrdəndir. Quruda 135 gigavat, dənizdə 157 gigavatdır. Hazırda Qafqazın ən böyük külək elektrik stansiyası inşa olunur. Həmçinin üzən günəş elektrik stansiyası qurulur. Bir sözlə, potensial da böyükdür, bu sahəyə diqqətdə. Mərkəzi yoldan 11 kilometr uzaqda yerləşən məkana gedirik. Daşlı kəsəkli bu yollar yaxın zamanda Azərbaycanın sosial-iqtisadi potensialının əsas mənbəyinə çevriləcək. Qarşılaşdığımız mənzərə nəinki layihənin böyüklüyünü göstərir, həm də burada
Qafqazın ilk və ən böyük külək elektrik stansiyası inşa edilir. Xızı Abşeron layihəsi üzrə hazırda olduğumuz Abşeron ərazisində 12, Xızı ərazisində isə 25 külək turbinlərinin inşası sürətli şəkildə həyata keçir. Burada hər il 893 gigavat saatlıq təmiz yaşıl enerji istehsal olunacaq və bu da öz növbəsində atmosferə atılan 400 min ton karbon emissiyasının azaldılması deməkdir. Gücü 240 megavatda 37 turbinin quraşdırılması nəzərdə tutulub. İlk turbinin quraşdırılmasını biz planlaşdırırıq ki, artıq avqust ayı ərzində həyata keçirəcək. Gördüyünüz kimi sahədə 4 ədəd turbinin bünövrəsi artıq qazılıb, onlarla bağlı betonlama işlərinə start verilib. Külək turbinlərinin fundamenti üçün hazırlanan katlavandır. Katlavanın dərinliyi 5 metrdir və bura 5 metr dərinliyində fundament töküləcək. Ümumilikdə isə hər turbinin hündürlüyü 200 metr, diametri isə 171 metrdir. Hər turbindən isə ayrı-ayrılıqda 6,5 megavat gücündə enerji əldə olunacaq. Küləklər şəhərinin enerjisi lazımı səviyyədə qiymətləndiriləcək. Külək turbinləri Xəzərdə də quraşdırılacaq. Bu layihənin icrası ilə Azərbaycan Enerji Toplama Mərkəzi kimi və yeganə enerji tranzit ölkəsi kimi dünyada öz sözünü deyəcək. Qara dəniz vasitəsilə Avropa marşrutumuz var. Zəngəzur dəhlizi üzərindən Türkiyəyə keçməklə Avropaya ixrac marşrutumuz var. Eyni zamanda Mərkəzi Asiya ölkələrinin böyük marağı var bu layihələrə qoşulmaqda. Bərpa olunan enerji mənbələri üzrə ölkə üçün mühüm əhəmiyyət kəsb edən digər məkana yollandıq. 550 hektar ərazini əhatə edən Qaradağ Günəş Elektrik Stansiyası 230 megavat gücündədir. 262 milyon ABŞ dolları dəyərində xarici sərmayə hesabına tikilib və ölkəmizdə xarici investisiyanın yatırılması ilə reallaşdırılan sənaye miqyaslı ilk günəş elektrik stansiyasıdır. Ərazidə 570 min günəş paneli quraşdırılıb və bununla da hər il 500 milyon kilovat saat enerji istehsal etməklə 110 milyon kubmetr həcmində təbii qaza qənaət edilir. Eyni zamanda atmosferə atılan karbon emissiyası da 200 min ton azaldılacaq. Azərbaycan hökuməti və Birləşmiş Ərəb Əmirliyinin Mazdar şirkəti arasında yaşıl enerji layihələri üzrə 3 investisiya müqaviləsi imzalanıb. Ümumi güc 1000 megavat olacaq. Layihənin iki komponenti günəş enerjisi stansiyalarıdır ki, biri Biləsuvar rayonunda 445 megavat gücündə və Neftçala rayonunda 315 megavat gücündə layihələrdir ki, onların təməl qoyması həyata keçirilib və ümumiyyətlə bu il ərzində əlavə olaraq BP ilə Energetika Naziri arasında olan əməkdaşlıq çərçivəsində Şəfək günəş elektrik stansiyasının təməl qoyması da planlaşdırılır. Böyükşor gölündə üzən günəş stansiyasının qurulması belə deyək yekunlaşdırılır artıq və yaxın zamanlarda onun da açılış mərasimi nəzərdə tutulmuşdur. Onun da gücü pilot layihə olduğundan ilkin olaraq 100 kilovat qiymətləndirilir. İşğaldan azad edilən ərazilərdə isə yaşıl enerji zonasının yaradılması, rayonların karbonsuz zonaya çevrilməsi ilə bağlı hədəflər qoyulub. Bu hədəfə uyğun olaraq Laçın, Kəlbəcər və Suqovuşanda 4 su elektrik stansiyası istismara verilib. Araz çayı üzərində Azərbaycan tərəfi üçün ümumi gücü 140 megavat olmaqla 2 su elektrik stansiyasının tikintisi davam etdirilir. Zəngiran rayonunda isə Şayıflı, Sarıqışlaq, Zəngilan və Cahangirbəyli su elektrik stansiyaları tikilib. Bərpa olunan enerji mənbələrinin başqa bir qolu isə bioenerji mənbələridir ki, bu da 2022-2026-cı illər sosial-iqtisadi inkişaf strategiyasında əksini tapıb. Yaxın zamanlarda bununla bağlı hesabatı təqdim olunacaq. Ayşən Cümşudova, Xalid Əliyev, Rafiq Kəngərli, ASTV Xəbər. Güclü iqtisadiyyatla güclü siyasət bir-birini izləyir. Elə o cəhətdən məhz siyasi gündəmimizə də nəzər salaq. Məhz indi Birləşmiş Ştatlar Dövlət Katibi Antony Blinkenin Prezident İlham Əliyevlə telefon danışığına dair Ağ Evin açıqlamasına diqqət çəkəcəyik. Əvvəla, telefon danışığı ilə bağlı açıqlamada Azərbaycan tərəfinin fikirlərinə yer verilməyib. Digər tərəfdənsə, Azərbaycanın daxili işlərinə qarışma kimi meyillər var. Birləşmiş Ştatlar nə etmək və ya nə demək istəyir? Azərbaycan tərəfində bu necə assosiasiya olunur? Şərhimiz var.
İlk növbədə Amerika Birləşmiş Ştatlarının addımlarını Minsk qrupunun həmsədri kimi dəyərləndirək. Hərçənd Amerika Birləşmiş Ştatları vasitəsi kimi hansı dəyərli addımı atıb deyə düşünəndə cavab tapmaq olmur. Yalnız pafoslu çağırışlar xatırlanır. Atəşkəsə riayət edilməlidir, Qarabağ probleminin hərbi yolla həll variantı yoxdur. Yəni, kop-pəs çağırışlar 30 ildən çox davam etdi və Azərbaycan tərəfi həm Amerika Birləşmiş Ştatlarına, həm də dünyaya göstərdi ki, Qarabağ münaqişəsinin həlli yolu hərbi müstəvidə mümkündür və torpaqlarını azad etdi. İndi də Amerika Birləşmiş Ştatlarından tövsiyələr eşidirik. Sərhədlərin delimitasiya və demarkasiyası, kommunikasiyaların açılması və qısa zamanda sülh sazişinin imzalanması kimi. Yəni, Azərbaycan həllinə nail olduğu məsələlər ətrafında ümumi fikirlər səsləndirilir. Halbuki, bu prosesdə Amerika Birləşmiş Ştatları bilavasitə köməyini göstərə bilər. Məsələn, Ermənistanda konstitusiya islahatının aparılmasında. İlk növbədə Ermənistana qonşu dövlətlərə ərazi iddiasından əl çəkməsi ilə bağlı məsləhət verilməlidir. Hətta təzyiq göstərilməlidir. Amma nədənsə Ağ Ev İrəvana təzyiq etməkdənsə, rəsmi Bakıya potensial işğalçı ilə tələm-tələsi sülh sazişini imzalamaq təklifini verir. Bununla kollektiv qərb Ermənistan amilindən bundan sonra da yararlanmağa cəhd edəcəyini ortaya qoymuş olur. Azərbaycan isə əslində hansı məqsədlərin güdüldüyünü yaxşı bilir. Ermənistan qlobal qarşıdurma üçün digər bir namizəd ola bilər. Təəssüf ki, bizim şəhərlərimizə yaxın bu hallar da mövcud. Beləliklə, bunlardan Qərblə Rusiya arasında qlobal qarşıdurma üçün istifadə oluna bilər və əgər bu onlar üçün ən yaxşı ssenaridirsə, qərar onlarındır. Ancaq bu fəlakət ola bilər. Ermənistan üçün hansı fəlakətlərin ola biləcəyi aydındır. Hətta Ermənistanın baş bilənlərinə də aydındır. Sadəcə, çıxış yollarının olmadığını düşünürlər. Bəli, çıxış yolunun olması üçün təbii ki, güclü siyasi lider lazımdır. Başa düşüləndir ki, bu mənada Ermənistan hansı vəziyyətdədir? O da başa düşüləndir ki, belə bir figurla Qərb istənilən oyunu qurmağa çətinlik çəkmir. Amma istənilən halda hansı giriş edilirsə edilsin, beynəlxalq normalar qorunmalı, beynəlxalq hüquqa istinad olunmalıdır. Digər bir fakt. Azərbaycanda adi məişət xarakterli həbslə bağlı fərqli formada şərh verilir. Ermənistandakı kütləvi həbslərdə isə məsuliyyət nümayişçilərinin üzərinə qoyularaq bəzi məsələlərə göz yumulur. Blinkenin dırnaq arasında Azərbaycanın insan hüquqları ilə bağlı beynəlxalq öhdəliklərə sadiq qalmağa və haqsız yerə saxlananların hamısını azad etməyə çağırması kimi Azərbaycanın daxili işlərinə qarışmaq cəhdi yol verilməzdir. Çünki bununla bağlı Azərbaycan liderinin qətiyyəti də hər kəsə bəllidir, sözü də. Biz burada yaşayırıq, heç kimin necə deyərlər, sözü ilə oturub durmuruq. Heç kimə imkan vermirik ki, gəlsin bura bizim işimizə müdaxilə eləsin. Mənə dəymə, mən də sənə dəymərəm. Sən mənə dəyəcəksənsə, onda gözlə, sənin də başına qalacaq. Bir sözlə, Azərbaycan bütün dövlətlərlə münasibətlərin inkişafında maraqlıdır. Amma bu cür qərəzli yanaşma münasibətlərin inkişafına xidmət edirmi sualına Qərb özündə konkret cavab tapmalıdır. Vüsal Qaraca, AzTV Xəbər. Azərbaycan səması dəqiqliklə qorunur. Azərbaycan Hərbi Hava Qüvvələri və Hava Hücumundan Müdafiə Qüvvələrindən xüsusi reportaj. Qoşulmama Hərəkatı Gənclər Təşkilatının təşkil etdiyi İqlim Fəaliyyəti Forumu Şamaxıda bu gün də davam edib. Tədbirin 3-cü günündə 17 ölkədən təmsilçilərin təqdimatları olub. Dəyərmi masalarda iqlim dəyişikliyinin fəsadları təhlil olunub, bu problemlə mübarizə yollarına dair təkliflər irəli sürülüb. Gənclər iqlim dəyişikliyinə mübarizədə daha fəal rol oynamaq üçün konkret tədbirlər və həll yolları təklif ediblər. Müzakirələrin yekun olaraq sənəd qəbul edilib. On the mitigation part, adaptation
Bu görüş gənc liderlər üçün öz təkliflərini səsləndirməyə geniş imkan yaradır. Bizdə iqlim dəyişikliyinin yaratdığı problemlərin həllinə yönələn təkliflərimizi sistemləşdirərək xüsusi proqram hazırlayacağıq. Bu proqram COP29 çərçivəsində rəsmi olaraq səsləndiriləcək. Bizim gənc liderlər kimi əsas tələbimiz atmosferə yayılan çirkli qazların qarşısının alınması, tullantıların emalı, eləcə də bu prosesdə yeni texnologiyaların istifadəsi ilə bağlıdır. Finally, we demand loss and damage. And for this meeting, I think. Görüş bir daha göstərdi ki, bütün ölkələr güclərini birləşdirməsə, qlobal problemlərin öhdəsindən gəlmək çətin olacaq. Bizim də istədiyimiz dünya üçün təhlükə yaradacaq məsələləri qabartmaq və onların qarşısını almaqdır. Bu görüşdə də müxtəlif texnologiyaların tətbiqinə dair müzakirələr apardıq. İndi isə gələk anonsunu verdiyimiz məsələyə. Söhbət nədən gedir? Azərbaycanın hava məkanını gələ biləcək hər cür təhlükədən qoruyan və Azərbaycan ordusunun keçirdiyi hər bir əməliyyatda düşmənə ən ağır zərbələr endirənlərdən danışırıq. Söhbət, qeyd etdiyimiz kimi, hərbi hava qüvvələri, eləcə də hava hücumundan müdafiə qüvvələri arası sıralarında olan hərbi qulluqçularımızdan gedir. Şahinlərimizin peşəkarlığı və onların istifadəsində olan müasir texnikalar bizi buna əmin edir. Əmin edir ki, Azərbaycan səması dəqiqliklə qorunur. SSR istehsalı Su-25 və Mil-Mi-24 hücum təyyarələri yaxud 2-ci Qarabağ müharibəsinin qazanılmasında əvəzsiz rol olan Türkiyə istehsalı Bayraktar TB2 eləcə də istifadəyə yeni daxil olan Bayraktar akıncı pilotsuz uçuş aparatları. Bütün bunlar Azərbaycan hərbi hava qüvvələri, həmçinin hava hücumundan müdafiə qüvvələrinin arsenalında olan texnikalardır. Ümumiyyətlə, Azərbaycanın bu qoşun növü regionda silahlanma və şəxsi heyətin əzminə görə ən güclülərdəndir. Torpaqların düşmən işğalından azad edilməsi adına Azərbaycanın keçirdiyi bütün hərbi əməliyyatlar bunun bariz nümunəsi idi. Lakin Azərbaycan həmin hərbi əməliyyatlardan aldığı dərslərinə də çalışır. Silah sursat bazasının təkmilləşdirilməsi də buna daxildir. Elə təsadüfi deyil ki, hərbi xərclər ilbəil artırılır. Məsələn, 2024-cü ilin dövlət büdcəsinin xərclər hissəsində müdafiə və milli təhlükəsizlik xərcləri 6 milyard 421 milyon manata qarşı 705,3 milyon manat və ya 11% artırılaraq 7 milyard 126 milyon 300 min manata çatdırılıb. Ayrılan büdcə hər il olduğu kimi həm şəxsi heyətin inkişafı, həm də ordunun silah arsenalının gücləndirilməsi üçün texnikaların alınmasına sərf ediləcək. Həmçinin hərbi hava və hava hücumundan müdafiə qüvvələrinin bazasının genişləndirilməsi də. Yeri gəlmişkən, Azərbaycan yaxın perspektivdə Türkiyədən hava hücum vasitələri və idarə olunan raket sistemləri almağı planlaşdırır. Digər tərəfdən Azərbaycan və Türkiyə müxtəlif sahələrdə hərbi sursat və avadanlıqların istehsalı üçün birgə müəssisələr yaradıb. Həmin müəssisələrin məhsullarının az bir hissəsi ADEX 2024 sərgisində nümayiş olunacaq. Qalan hissəsi isə yaxın 3 ildə ictimaiyyətə təqdim olunacaq. Bütün bunlarla yanaşı həmin texnikaları idarə edənlərin də qazanılan uğurlardakı payını mütləq vurğulamalıyıq. Hərbi hava qüvvələri və hava hücumundan müdafiə qüvvələrinin şəxsi heyəti böyüdür. Aralarında hərbi əməliyyatlarda qəhrəmanlıqları ilə seçilənlər də, ordu sıralarına yenicə daxil olanlar da var. Bir qədər sonra sonuncudan biri ilə sizi yaxından tanış edəcəyik. Ancaq texnikaların idarə olunması qədər onların sazlığı da vacib məsələdir. Məsələn, sınaq uçuşlarına hazırlıq mərhələsini təsəvvürünüzə gətirin. Lakin bu görüntülər təsəvvürə ehtiyac yaratmır, deyə bilərik. Üçə qədər təyyarənin döyüş tapşırığına uyğun olaraq proseslər icra etdik. Bu zaman təyyarənin yanacaq, yağ kimi sistemlər vuruldu. Əlavə olaraq təyyarənin havalıcılarına, çıxış qurğusuna, təyyarənin qanadın alt hissəsinə, qanad arxacıqlara baxış keçirildi. Bundan sonra pilot gəldi və biz mərzu etdik ki, təyyarə hazır vəziyyətdədir. Az öncə hərbi hava qüvvələrinin şəxsi heyətinə yeni daxil olanlardan bəhs etmişdik. Müsahibimiz də onlardan biridir və 2023-cü ildən bu qoşun növündədir. Hərbi hava qüvvələrini seçməyi də səbəbi isə yer hədəflərinə daha dəqiqliklə zərbə endirə bilmələridir. Harbəmiz bitdi, amma yenə də biz döyüş tapşırıqlarını yerinə yetiririk, təlim alırıq. Səbəb odur ki, düşman heç vaxtı yatmır, uyumur. Biz hər zaman döyüşə hazır olmalıyıq, ona görə də hər zaman döyüş tapşırıqlarını yerinə yetirmək üçün təlimlər keçiririk. Müharibəni qabağa aparan ən güclü hal-hazırdakı qüvvə hava qüvvələrdir. Döyüşlərdə də gördüyünüz kimi hava qüvvələrinin sayəsində PUA-lardır, Su-25-lərdir, bunlar çox iştirak etdi.
Artıq 1-ci Qarabağ müharibəsi ilə boşluqlarımızın fərqinə varmışdıq. Torpaqlarımıza yenidən qovuşmaq üçün Qarabağın çətin reliefinə rəğmən düşmənlə mübarizə aparmaq lazım idi və buna addım-addım yaxınlaşırdıq. 1-ci Qarabağ müharibəsindən sonra atəşkəs müqaviləsi imzalanlar imzalanmaz ordu silahlarının özəyini həm hərbi hava eyni zamanda hava hücumundan müdafiə qüvvələri təşkil etdi. Səbəb isə bəllidir, bir zamanlar işğal altında olan ərazilərimizin yüksək reliefə malik olması, istər hədəflərin dəqiqliklə vurulması, istərsə də qurucuların bu müdafiədə işləməsi vacib məsələ idi. Belə də oldu. İstər Afriya döyüşlərinin qazanılması və istər Tovuz döyüşlərində, istərsə də Vətən müharibəsində həm hərbi hava qüvvələri eyni zamanda hava hücumundan müdafiə qüvvələrinin rolu danılmaz oldu. Lakin dayanmaq yoxdur. Torpaqlarımızın keşiyində daha möhkəm dayanmaq üçün hələ çox çalışmaq lazımdır. Bizim üçün başlıca amal bəllidir. Öncə vətən. Nərmin Kərim, Elvin Qəhrəmanov, Mətin Paşayev, Astava Xəbər. İşğaldan azad ərazilərimizdə hələ də müharibənin izləri təmizlənir. Son bir həftədə Xankəndi şəhərində xeyli sayda silah-sursat aşkarlanıb, əməliyyat axtarış tədbirləri nəticəsində 14 avtomat, 5 tüfəng, 12 qumbara, 14 alışdırıcı, 26 patron darağı, 400 ədəd müxtəlif çaplı patron və digər sursatlar götürülüb. Ermənistan yenə təxribat törədi. Bu, son sutkada Kəlbəcər istiqamətində ikinci təxribatdır. Bugün saat 13:00-da Kəlbəcər rayonunun Molla Bayramlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrimiz Ermənistan Silahlı Qüvvələrinin üzbəüz istiqamətdəki mövqələrindən atıcı silahlardan yenidən atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Biz müstəmləkəçilikdən qurtulmaq istəyirik. Bakı Təşəbbüs qrupundan bizə də dəstək verməsini, kömək etməsini xahiş edirik. Güman ki, yaxın zamanlarda ermənilərin təmsilçilərindən belə çağırışların şahidi olacağıq. Paşinyan və Makron sevdasının görünən nəticəsi belə deməyə əsas verir. Niyə? Bax, bu sualı şərhimizdə cavablandırmağa çalışmışıq. İzləyək. Dünyaca məşhur tazı yarışını yəqin ki, hər kəs bilir. Buradakı sürət verilən dovşan fiqurunun arxasınca şirinikləşib qaçan tazını bugünün Ermənistanı ilə müqayisə etmək yəqin ki, qəbahət olmaz. Çünki vəziyyət tam da belədir. Fransanın qaçırdığı tazını, rəsmi İrəvanın məqsədsiz bir amal uğrunda qaçışını hər kəs görür. Erməni liderin o yana bu yana qaçışının fonunda isə Fransa Qafqazda yavaş-yavaş yeni müstəmləkəyə sahiblənmiş olur. Regionda sülh istəmir. Vəziyyəti gərginləşdirmək üçün daha çox çalışmağa başlayıb. İstisna deyil ki, Fransa Ermənistana əlavə silah verəcək və hətta bu ölkədə özünün hərbi bazasını yerləşdirməyi də düşünür. Bəs Makronun məqsədi nədir? Makron Ermənistanda mövcud hakimiyyəti tam nəzarət altına almağa çalışır. Bundan sonra nə baş verəcək? Sena çayının sahilindən Ermənistanla bağlı baş verənlər Makronun xarici siyasətdə yeni qələbəsi və Rusiyanın Cənubi Qafqazdan sıxışdırılıb çıxarılmasında çox önəmli addım kimi təqdim ediləcək. Seçicilərə və xüsusilə də Fransadakı erməni icmasına Ermənistanla bağlı ciddi irəliləyişlərdən bəhs ediləcək. Makronun partiyasının reytinginin çox aşağı olmasını və sağçı millətçi Marine Le Pen'in partiyasının çox ciddi üstünlük əldə etməsini nəzərə alsaq, bu planın işə yarayacağı da sual altına düşür. Amma Ermənistan üçün nəticə dəyişməz qalır. Ermənistan Fransanın daxili siyasətinə qurban verilir. Çünki Ermənistana ismarışlar qətidir. Burada torpaqda söz sahibi bizik, bizim də siyasətimiz beynəlxalq hüquqə və ədalətə əsaslanır. Və əgər bugün yenə də görsək ki, Ermənistanda revanşistlər baş qaldırır, Fransa Ermənistana öldürücü silahlar verir, o silahların kritik həddə çatmasını görsək, onda bizdən heç kim inciməsin. İndi Ermənistan tərəfi də real vəziyyət barədə papağını qarşısına qoyub fikirləşməlidir, əgər varsa. Hazırda Fransa hakimiyyət dairələri üçün sadəcə vasitədir. İstifadə müddəti başa çatanda bir kənara atılacaq. Bu zaman nə baş verəcək? Ya müstəmləkəyə çevriləcək, ya da Azərbaycanın bugün təklif etdiyi şərtlərdən qat-qat daha ağır şərtlərə razılaşmalı olacaq. Azərbaycan üçünsə sərhədində təhlükə yaradanın hansı ölkə və ya hansı millətdən olması fərq etmir. Risk varsa, təhlükəni yaradan məhv ediləcək. Ki, sabah heç kim deməsin ki, nəsə gözlənilməz oldu. Qoy eşidən eşitsin ki,
biz görsək ki, bizə qarşı real təhlükə, o Fransanın sınıq salxaq bastion maşınları, o konserv bankaları yox, real təhlükə yaransa, biz preventiv addımlarla o təhlükəni istənilən nöqtədə məhv edəcəyik. Bəli, bu cavab bütün tərəflərə deyilən son sözdür və nida işarəsi. Vüsal Qaraca, ASTV Xəbər. Leysan, daşqın və sel, qeyri-sabit hava regionlarda fəsadlara səbəb oldu. Artıq biz bu studiyalardan 2 ildən çoxdur ki, Rusiya-Ukrayna müharibəsi barədə xəbər veririk. Elə növbəti xəbərimiz də bu barədədir. Rusiyanın Ukrayna ilə sərhəd ərazilərinə növbəti hava hücumları olub. Belqrad vilayətində yenidən partlayış səsləri eşidilib. Hava hücumundan müdafiə sistemləri vilayət üzərində Ukraynaya məxsus 2 ədəd təyyarə tipli PUA vurub. Rusiyanın Müdafiə Nazirliyinin məlumatına görə dağıntı və xəsarət alan olmayıb. Rusiya qoşunları gecə saatlarında Ukraynaya raket və dronlarla hücum edib, enerji infrastrukturuna zərbələr endirilib. Hücumdan ən çox 3 region, o cümlədən Zaporojye və Lvov ziyan çəkib. Zaporojyedə 2 nəfər yaralanıb, Lvovda yanğınlar qeydə alınıb. Hücum zamanı şərq bölgəsində elektrik xətti kəsilib. Yaşayış binaları və uşaq bağçası zədələnib. Məktəbə hücumda yanğın baş verib. Əlaqədar qurumlar fəsadların aradan qaldırılması üçün hərəkətə keçib. Və gələ yaxın şərqdəki gərginliyə Həmas-İsrail müharibəsi davam edir. İsrail qüvvələri bugün Qəzza zolağına geniş miqyaslı hava zərbələri indiriblər. Ölənlər və yaralılar var. Livanda keçirilən əməliyyat zamanı isə Əl-Cəmaya qruplaşmasının liderlərindən biri məhv edilib. Qəzza şəhərinin bombalanması nəticəsində ölənlərin sayı 42 nəfərə çatıb. Əsas zərbələr Əl-Şati qaçqın düşərgəsinə və Al-Tufah rayonuna endirilib. Hücum zamanı Beynəlxalq Qızıl Xaç Komitəsi ofisinin binasına da ziyan dəyib. Qurumun məlumatına görə, təşkilatın yaxınlığındakı səhərə xəstəxanasına çoxlu sayədə ölü və yaralı daxil olub. İsrail ordusunun yayımladığı bəyanatda isə Həmasa məxsus 2 hərbi infrastruktur obyektinin vurulduğu bildirilir. Müharibə başlayandan Qəzza zolağında həlak olan fələstinlilərin sayı isə 37.550-ni ötüb. Bu barədə Fələstinin səhiyyə rəsmiləri bildirib. Livanda isə Həmas və Əl-Cəmaya qruplaşmasının liderlərindən biri Ayman Qatma İsrail müdafiə ordusunun hava hücumu nəticəsində zərərsizləşdirilib. Bu barədə The Times of Israel ordudakı mənbələrə istinadə məlumat yayıb. Qeyd olunur ki, Qatma Həmasın və Əl-Cəmaya Əl-İslamiyyə qruplaşmasının silah təchizatına cavab deyildi. İlkin Əli, ASTV Xəbər. Gələk bugün məhz dünya siyasi gündəminin maraqla izlədiyi bir məsələyə. Birləşmiş Ştatlarda prezidentliyə namizədlərin iyunun 27-sində Atlantada baş tutacaq ilk debatına hazırlıq gedir. Prezident Joe Biden köməkçiləri ilə birlikdə debatlara hazırlaşmaq üçün Camp David-dəki iqamətgahına çəkilib. Respublikaçılar Partiyasının namizədi Donald Trump isə ənənəvi hazırlıq prosesindən imtina edərək vaxtının seçki kampaniyası arası qeyri-rəsmi siyasi diskussiyalarda keçirir. 2020-ci ildəki hayküylü qalmaqalların təkrarlanmaması üçün bu dəfəki debatlarda bir namizədin çıxışı zamanı digərinin mikrofonu söndürüləcək. İki reklam fasiləsinin nəzərdə tutulduğu debatlarda rekvizitdən də imtina ediləcək. Sonra isə sorğuların nəticəsi Biden və Trumpın bərabər şansa malik olduğunu göstərir. Prezident seçkilərinə 5 ay vaxt qalmasına baxmayaraq, seçicilərin əksəriyyəti kimə səs verəcəyini konkretləşdirməyib. Namizədlərin yaşı və əqli vəziyyəti bir çox seçicidə şübhə doğurur. Davam edirik. Hadisə var. Belə ki, Qazaxıstanın paytaxtı Astanada Xan Şatır Ticarət Əyləncə Mərkəzinin yaxınlığında yerləşən çox mərtəbəli binada yanğın baş verib. Xilas edicilər 27 mərtəbəli binadan sakinləri təxliyə etmək məcburiyyətində qalıb. Təfərrüatları Astanadan bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Rövşən İlyasov çatdıracaq. Salam Rövşən, buyur, eşidirik səni.
Bəli, Vəfa, sizin də qeyd etdiyiniz kimi, bugün paytaxt Astanada təhlükəli anlar yaşandı. Belə ki, şəhərin tam mərkəzində yerləşən çox mərtəbəli yaşayış binalarından birində günorta saatlarında təxminən saat 16 radələrində yanğın qeydə alınmışdı. İlkin olaraq əraziyə 16 texnika və 72 canlı qüvvə cəlb olunmuşdu. Lakin alovun sürətlə yayılması səbəbindən texnika və canlı qüvvənin sayı artırılmışdı. Nəticədə yerli vaxtla saat 18:06 radələrində 80 nəfər yanğın söndürən heyət və 17 texnikanın köməyi ilə yanğın tam olaraq lokallaşdırılaraq söndürülmüşdü. Onu da qeyd edim ki, sözü gedən 27 mərtəbəli binanın yaşayış sahəsi 8000 kvadrat metrdən çoxdur. İlkin yanğın sahəsi isə 180 kvadrat metr təşkil edib. Yanan isə məhz binanın ikinci mərtəbəsindən 26-cı mərtəbəsinə qədər xarici örtüyü olub. Yanğın zamanı hadisə yerinə xüsusi qərargah yaradılıb və binadan təxliyə təşkil olunub. Ümumilikdə yaşayış binasından 12 nəfər təxliyə olunub, 2 az yaşlı uşaq xilas olunub. Xəsarət alan yoxdur. Hazırda müvafiq qurumlar hadisə yerində yanğın səbəblərini araşdırırlar. İlkin ehtimala görə hadisə təhlükəsizlik qaydalarına riayət edilməməsi səbəbindən baş verib. Hələlik bizdən bu qədər. Buyurun, sözü yenidən sizə ötürürəm. Əməkdaşımız Rövşən İlyasov bizə Astanada baş verən təhlükəli yanğınla bağlı son məlumatları çatdırdı. Biz isə davam edirik aramsız leysan və qarların əriməsi Alp dağlarının İsveçrə və Fransaya aid hissəsində daşqınlara səbəb olub. İsveçrənin məşhur Semat kurortunun ətraf aləmlə əlaqəsi tamamilə kəsilib. Vispa çayı məcrasından çıxıb. Ərazidə torpaq sürüşməsi də qeydə alınıb. İsveçrədən axan Rona çayında da suyun səviyyəsinin kəskin yüksəldiyi bildirilir. Yerli icra orqanları çaya yaxınlaşmağı qadağan edib. Fransada isə yuxarı Alp və İzer departamentləri daşqınlardan xüsusilə zərər çəkib. Çayların daşması nəticəsində körpülər dağılıb, bir çox evə ziyan dəyib. Fəlakət zonasından yüzlərlə sakin helikopterlə təxliyə edilib. Ölkəmizdə də bəzi kəndləri sel aparıb. Daha doğrusu, belə demək olarsa, yağış yuyub, amma gün qurutmur. Çünki yağıntılı qeyri-sabit hava şəraiti davam edir. Leysan yağışlar xüsusilə dağlıq bölgələrdə fəsadlar törədib, çaylardan sel keçib. Bir sıra kəndlərdə həyətləri və küçələri su basıb. Leysan xarakterli yağışlar Göygöl rayonundan keçən çaylarda sululuğu artırıb. Dağlardan gələn sel Qızılca kəndində təsərrüfatlara ziyan vurub. Küçələri və həyətləri su basıb. Gecə saat 2 idi. Gördüm göy gurulduyur, möhkəm. Qayıtdım, getdim, yatıb durmuşdum. Getdim, divanda oturdum. Gördüm, bərkidə. Yoldaşıma dedim, dur günan, ay Hafiz. Dur, elə bil çöldə nəsə möhkəm şırıldır. Yəqin dəriyə başları sel gedir. Durdum ki, qapıyı açam, sel o andan bəri üzümə. Nə qədər elədi, ikimiz də qapı örtə bilmədi. Göygöl rayonu ərazisində yağan leysan xarakterli yağışlar həmçinin Gəncə, Daşkəsən avtomobil yolunda da bir sıra fəsadlara yol açmışdı. Gecə saatlarından başlayaraq aparılan qabaqlayıcı tədbirlər nəticəsində artıq həm Daşkəsən, eləcə də əks istiqamətə nəqliyyat vasitələrinin hərəkətində intensivli təmin olmuşdu və sel sularının gətirdiyi palçıq kütlələri, daş kütlələri hazırda xüsusi texnikalar vasitəsilə yoldan kənarlaşdırılmaqdadır. Qubadan axan çaylardan da sel keçib. Rayon ərazisində bir neçə körpünün dağıldığı bildirilir. Rustov kəndində isə evləri, həyətyanı sahələri su basıb. Qəflətən sel gəldi. Sel gələndə özünə çoxlu zibil də getirdi, evlərimiz su doldu. Uşaqları güclə çıxartdıq, qaçırtdıq, selin qabağını ala bilmədik biz, həyətə girdi sel. Dörd evi, həyətyanı sahələri sel basıb, fəsadların aradan qaldırılması üçün tərəfimizdən baxış keçirilir. Həmin sahələrə və aidiyyatı üzrə baxış keçirdikdən sonra Fövqəladə Hallar Komissiyasından məlumat veriləcəkdir. Kəndlərin elektrik xətlərinə də ziyan dəyib. Fəsadların aradan qaldırılması üçün ərazilərə texnika və canlı qüvvə cəlb olunub. Şamaxıda sel zamanı avtomobildə olan 3 nəfər təhlükəli anlar yaşayıblar. Onlar Qırxbulaq çayının Qaleybuğurt kənd ərazisindən keçən hissəsində batmaq təhlükəsi ilə üzləşiblər. Əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunublar. Niva markalı nəqliyyat vasitəsindəki 3 nəfər xilas edilərək təhlükəsiz əraziyə çıxarılıblar. Bu görüntülər isə İsmayılıdandır. Girdiman çaydan sel keçməsi səbəbindən bir neçə kəndin rayon mərkəzi ilə əlaqəsi kəsilib.
Aidiyyəti qurumlar vətəndaşlara çayların sahilindən uzaqda təhlükəsiz yerlərdə durmağı tövsiyə edir. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti iyunun 20-si gününəcədək fasilələrlə davam edəcəyi, belə ki, yağış yağacağı ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var və gözlənilən intensiv leysan xarakterli yağışlarla əlaqədar Böyük Qafqazın və Kiçik Qafqazın ərazisindən axan bəzi çaylardan sel təhlükəsi hələ ki qalmaqda davam edir. Bakıda və Abşeron yarımadasında isə yaxın 2 gün ərzində havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi bildirilir. Lakin gündüz bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Havanın temperaturu 33 dərəcəyə dək yüksələcək. Şahnun Qasımova, Xaliq Qurbanlı, Elnur Teymurov, Elçin Qurbanov, ASTV Xəbər. Xarici dil müəllimləri üçün sertifikasiya imtahanı yekunlaşdı. Test imtahanında az bal toplayan müəllimlərin aqibəti necə olacaq? Bir azdan. Biz bunu dəfələrlə demişik. Azərbaycan nümunəvi multikulturalizm modelinə malikdir. Tolerantlıq təşəbbüsləri ölkə hüdudlarını da aşır. Bunun daha bir parlaq nümunəsindən danışacağıq. Rusiyanın Vladikavkaz şəhərindəki Muxtarov məscidindən. Din xadimlərinin Prezident İlham Əliyevə müraciəti əsasında bu məscid bərpa edilərək əvvəlki görkəminə qaytarılıb. Bu dini məbəd Azərbaycan Şimali Osetiya xalqları arasında dostluq və qardaşlığı simvolizə edir. Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayevin xüsusi reportajı var. İzləyək. Azərbaycanın Qafqaz xalqları ilə qarşılıqlı hörmətə əsaslanan dostluq, qardaşlıq münasibətləri heç kəsə sirr deyil. Bu mənada Azərbaycan Şimali Osetiya xalqları arasında əlaqələri xüsusi vurğulamağa dəyər. Xalqlarımızı birləşdirən dəyərlərdən olan Muxtarov məscidinin Azərbaycan prezidentinin dəstəyi ilə böyük ehtiramla bərpası və yenidən qurulması burada yüksək dəyərləndirilir. 1998-ci illərdə tanınmış Bakı milyonçusu Murtuza Muxtarov məscidin tikilməsinə maliyyə köməkliyi edir. Priyazovski Kray qəzetinin məlumatına görə hələ o zamanlar 80 min rublə başa gələn məscidin 50 min rublini məhz Murtuza Muxtarov ödəyir. Elə bu səbəbdən də məbədə Muxtarov məscidi adı verilir. Bizim üçün çox fəxrli ki, bizim şəhərdə bir məscid var və mən deyərdim ki, bu məscid şəhərin vizit kartıdır. Murtuza Muxtarovun xatirəsini əziz tuturuq, ona rəhmət diləyirik. Gördüyünüz kimi, bura böyüklərlə yanaşı balacalar da gəlirlər. Onlara burada dərslər təşkil olunur, Quranı öyrənirlər və bu məscidə təkcə içəridən deyil, bayırdan da baxmaq göz oxşuyur. Bu arxitektura o qədər möhtəşəmdir ki, kərpicin kərpicə necə gözəl qoyulduğunu da görmək olar. Və deyim ki, belə bir məscid heç yerdə yoxdur. Ən maraqlısı isə odur ki, tikinti zamanı istifadə olunan əhəng daşı Bakı ətrafındakı karxanalardan gətirilib. Məscid 1934-cü ildən etibarən tarixi abidə statusu alaraq qorunur. 1996-cı ildə isə partlayış zamanı məscid ciddi dağıntıya məruz qalıb. Məscid binası Qafqaz Xalqları Ali Dini Şurası üzvlərinin Azərbaycan Prezidenti İlham Əliyevə müraciəti əsasında bərpa olunub və əvvəlki gözəlliyinə qaytarılıb. Bizim müfti ilə Azərbaycan Prezidenti İlham Əliyev arasında çox mehriban və gözəl münasibət var və onların görüşü zamanı Azərbaycan Prezidenti çox gözəl söz dedi. O dedi ki, məscidin tikintisini Azərbaycanlı başladı və Azərbaycanlı bitirdi. Biz, müsəlmanlar, bizə göstərdiyi diqqətə görə Azərbaycan Prezidentinə təşəkkür edir, ona dua oxuyuruq. O, həqiqətən sübut etdi ki, atasının layiqli varisidir. Дай Аллах ему здоровье. Эта мечеть для Владикавказа не просто как бы одно из строений, а это реально. Bu məscid bizim üçün sadəcə tikili deyil. Bu Vladikavkaz üçün çox əhəmiyyətli yerdir. Gözəl bina olmaqla yanaşı həm də xalqlarımızın Osetiya və Azərbaycan xalqının dostluğunu tərənnüm edir. Vaxtı bir qədər geri çəkərək onu da qeyd etmək istərdim ki, məhz Azərbaycanın daha siyasətçisi Heydər Əliyev xalqlarımız arasında bu əlaqələrin yaranmasında, qorunub saxlanmasında mühüm işlər görüb. Və indi də Azərbaycan Prezidenti İlham Əliyev sayəsində bu dostluq münasibətləri qorunub saxlanılır. Azərbaycanskim narodom, s Azərbaycanom kak gosudarstvom.
Azərbaycan Şimali Asiya xalqları arasında dostluq münasibətlərinin bariz nümunəsi hesab edilən Muxtarov məscidinin 2019-cu ildə bərpa olunaraq istifadəyə verilməsi yüksək qiymətləndirilir. Bilirsiniz, bu məscidin yenidən bərpası şəhərimizdə çox böyük ehtiramla qəbul olundu. Çox məmnun olduq ki, bu məscidin tarixi unudulmur və əksinə qorunur. Bizim regionda yaşayan bütün millətlər də bunun şahidi olaraq bu tarixə çox böyük hörmətlə yanaşırlar. Məscidin bərpasında yaxından iştirak edən Şimali Asiyadakı Azərbaycan diaspora da xalqlarımız arasında dostluq və əməkdaşlığın dərinləşməsi işinə mühüm töhfələr verir. Murtuza məscidinin bərpasında Azərbaycan Prezidentinin müstəsna xidmətlərini qeyd etməkdən çox məmnunam. Bir Şuşalı olaraq deməliyəm ki, Prezident İlham Əliyev xalqımızın xilaskarı olmaqla yanaşı, həm də Azərbaycanı dünyaya tanıdan şəxsiyyətdir. Bir sözlə, Azərbaycan hər zaman və hər yerdə multikulturalizmin və tolerantlığın inkişaf etdirilməsi siyasətinə sadiqdir. İstər ölkə daxilində, istərsə də beynəlxalq aləmdə bu istiqamətdə görülən işlərin davamlı olması üçün öz dəstəyini əsirgəmir. Azərbaycanlı xeyriyyəçi Murtuza Muxtarov tərəfindən inşa edilmiş, Azərbaycan Prezidentinin xüsusi diqqəti sayəsində yenidən qurulmuş və sözsüz ki, Azərbaycan Şimali Asiya xalqları arasında mənəvi vəhdət rəmzi sayılan bu məscidin hələ əsrlər boyu Azərbaycan və Qafqaz xalqları arasında dostluq və qardaşlıq simvolizə edən abidə olaraq qalacağına heç kəsin şübhəsi yoxdur. Zakir Musayev, Müşfiq Balayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Şimali Asiya, Vladikavkaz. Gələk anonsunu verdiyimiz məsələyə. Müəllimlərin sertifikatlaşdırılması üzrə növbəti test imtihanı keçirilib. Bugün 10 minə yaxın xarici dil müəllimi biliyini sınayıb. Mümkün 60 balda minimum 30 bal toplayanlar müsahibə mərhələsində iştirak hüququ qazanacaqlar. Bəs nəticələr necə olub? Ümumiyyətlə, uğur qazanan müəllimlər üçün hansı stimullaşdırıcı tədbirlər görülür? Bu barədə sujetdə izləyək. Müəllimlərin sertifikatlaşdırılması prosesində indiyə qədər 40.600 nəfər iştirak edib. Onların 88% uğur qazanıb. Ümumilikdə 21%-dən çoxu 51-60 bal toplayaraq yüksək nəticə göstərib. Onların nəticələrinə görə stimullaşdırıcı tədbirlər nəzərdə tutulur. 51-60 bal arasında nəticə göstərən müəllimlərin əmək haqqısı 35% artırılır, 30-50 bal arasında 10% artırılır. Ona görə bu çox hesab edirəm ki, uğurlu nəticələrdir. Bu günün nəticələri də çox hesab edirəm ki, müsbətdir. Ötən gündən başlayan sertifikatlaşdırma imtihanında 8.000-dən çox müəllim iştirak edib və çox az faiz uğursuz nəticə göstərib. İmtihanda tələb olunan balı toplayan müəllimlərin aqibətinə gəlincə, əsas hədəf və məqsəd mərkəzi icra hakimiyyətinin odur ki, bir daha qeyd edirəm, müəllimlər daim üzərlərində işləməlidirlər, orta məktəblərdə tədrisin keyfiyyəti və məzmunu artırılmalıdır və eyni zamanda əlbəttə ki, burada ali təhsil müəssisələrində də təhsilin keyfiyyətinin artması məsələsi aktualdır. Başqa bir aktual məsələ isə süni intellektin tətbiqindən sonra müəllimlik peşəsinə maraqla bağlıdır. Mütəxəssislər deyirlər ki, elm və texnologiyanın sürətli inkişafı fonunda təhsil verənlər müasir təhsil metodikalarını mütləq öyrənməlidir. Bizim bu günləri təhsil olan şagirdlərimiz gələcəkdə 4-cü sənaye inqilabında, süni intellekt dövründə yaşayacaqlar. Müəllimlərin peşəkarlıq səviyyəsi yüksək olmalıdır ki, onlar gələcəkdə belə bir məkanda daha yüksək səviyyədə fəaliyyət göstərməsinlər. Xarici dil müəllimləri üçün bugünkü sertifikasiya imtahanına 9.797 nəfər dəvət olunub. 120 dəqiqə müddətində tədris fənni üzrə ümumi təhsil proqramlarına, tədris metodikasına və təlim strategiyalarına aid 60 sual təqdim edilir. Hər düzgün cavab 1 balla qiymətləndirilir. Bu mərhələnin nəticələri üzrə balların hesablanması avtomatlaşdırılmış rejimdə proqram təminatı vasitəsilə həyata keçirilir və imtahan başa çatdıqdan dərhal sonra namizədin kompüterinin ekranında görünür.
İmtahan çox sadə, çox asandı idi. Ona görə də bir saat ərzində yekunlaşdırıb çıxa bildim və 58 bal topladım. Suallar çətin də var idi, aşağı səviyyəli də suallar var idi, amma yazdıq, ötəsindən gəldik, 51 bal topladım. İmtahandan 58 bal topladım, hədəfim 60 bal idi, 2 bala görə biraz məyusluq hissi keçirdim. Suallar çox rahat idi. Kurikulum biraz bizi çox sıxdı deyərdim ki, çünki cavablar çox yaxın idi, çox oxşarıdı, müəyyən eləmək çətinlik yaradırdı. Müəllimlərin sertifikatlaşdırılması prosesinin test imtahanı mərhələsi iyunun 24-də yekunlaşacaq. Mehin Hacıyeva, Emin Əhmədzadə, Xavər Zayrova, ASTV Xəbər. Qaynar xəttimiz belə ki 051-511-1956-ya qarşılaşdığınız hadisə mövzu təklif iradlarınız barədə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız 24 saat aktivdir. Belə, ASTV Xəbər komandasının 20 buraxılışı üçün hazırladığı xəbərləri izlədiniz. Hələlik.